başlayırıq. Əvvəlcə Azərbaycan Respublikasının dövlətimiz səslənir. İrəli quş irəli, ey mənim gözəl qızım. Qalma həyatdan geri, oxu mükəmməl qızım. Uca dağlardan atlan, hər çətinliyə qatlan. Bir quş kimi mən atlan, göylərə yüksəl qızım. Mehriban ol insana, bir yuxarı baxsana. Göydən günəş, ay sana, eyləyir gəl qızım. Mən sizə müşfiqə həsr olunmuş şeiri təqdim edirəm. Yazındadır, deyərdilər, bu dünyada çox gözəl bir şair olur. Hərəkəti, məhəbbəti, həqiqəti şeir olur. Şeir olur göylər kimi, yerlər kimi aydın açır. Hər kəlməsi gəncliyinin vüqarına bir yaraşır. O ləvalət dolu idi, şeir ilə, sənət ilə, ölümdən də qorxmaz olan qüdrət ilə. Bugün onun həyatında bir bahardır, bu dünyada müşfiq vardır, bu dünyada yenə vardır. Mən sizə Sevindik Nəsiboğlu'nun yazdığı İlker Müşfiqin xatirəsinə həsr edilən şeiri təqdim edirəm. O 118 il əvvəl gəldi dünyaya, özü də, oğlu da bənzədi aya. Cəsədi atıldı səssiz adaya, şeirləri gözəl, ədibdir müşfiq. Odur bir sözündən heç vaxt ölməyən, odur xalqı üçün yalan sönməyən, odur xainliyi heç vaxt bilməyən. Şeirləri gözəl, ədibdir müşfiq. O, az sürdü dövranında səfası, güllələndi, çoxları çəkdi yası. Yaz çəkən yox, qoy, sosialist ağlası. Şeirləri gözəl, ədibdir müşfiq. Biz də İlker Müşfiqin hər sevgisi şeirini təqdim edəcəyik. Amma gündən-günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkir? Yerlərləşən, göylə çarpışan, dostlar aşımadan necə əl çəkir? Dönmə bir şəbnəmə yaş şəhərində, gönlü günəş kimi fazla yerində, göylərin lacivert ətəklərində, gedən bu doğmadan necə əl çəkir? Baxınız dən yeri sökülmüş gibi, dostlar bir dəfəyə tükürmüş gibi, uzaqdan yaxına axan gülüş gibi, ağardan səhradan güzel. Təbiət varlıdır, təbiət xəsis, işlədərkən onu sən, ey mühəndis. Mən də qardaşlara verdiyim bu his, bu incə manadan necə əl çəkin? Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna boyarlar, bir yanda bülbüllər, istəkli bağlar, mən bir konuşadan necə əl çəkin? Həyat dedikləri bu kəşməkeşdən, qəlbimdə, qanımda yalan atəşdən, gecədən, gündüzdən, aydan güneşdən, bu əngin xəbərdən necə əl çəkin? O alı başını yeni hisslərdən, ey cavan qələmim düşmə bəhərdən. Al dostlar söyləyin mən bu hünərdən, bu təbii baladan Necə əl çəkin?